vakansiya, 9 fərqli peşə və cəmi cümlətani 700 manat maaş. Mən birinci bu vakansiyanı oxuyanda vəzifə öhdəliklərini oxuyub qurtarmam mənim yarım saatımı aldı. Məhz buna görə də hamısını bir-bir qruplaşdırdım. Nə az nə çox 9 bir-biri ilə əlaqəsi olmayan peşəni birləşdirib bir vakansiya altında iş axtarırlar. Vakansiyanın adı menecer. Menecer adını da qoyanda hər şey düzəlir də, yəni hər şeyi içində soxuşdurmaq olar vakansiyanın. Otelin gündəlik fəaliyyətinin idarə olunması, işçi heyətinin idarə olunması, tapşırıqların verilməsi, işin gedişatına nəzarət. Bunların hamısı aiddir otel menecerinin görəcəyi işlərə. İnsan resurslarının idarə olunması. Bax, HR çıxdı ortaya. Büdcə planlaması, xərclərə nəzarət. Bunların hamısı getdi maliyyəçinin görəcəyi işlərə. Online və offline satış kanallarının idarə olunması. 4-cü peşə, sales. Marketinq və PR fəaliyyəti. Mən elə gəlir buna deməyə ehtiyac yoxdur. Adı üstündə PR manager. 4 olduqsa 5 oldu. Bir dəqiqə. Mən özüm də artıq sayı itirirəm. 5-ci, otelin tanıtım üçün kampaniyaların təşkil edilməsi, sosial media və digər reklam kanallarını idarə etmək. 6. SMM. Oteldə təhlükəsizlik sistemlərinin işlək vəziyyətdə saxlanılması. Təhlükəsizlik üzrə nümayəndə də oldu. Sanitar gigiyena qaydalarına nəzarət. Xadiməmiz də gəldi. Xarici dil bilikləri, xüsusilə ingilis və rus dili. Çox sağ olun, Çin dili istəmədiniz, çox ürək açıqsınız. Stressə davamlılıq. Bu qədər işi görə bilirsə bu insan, nəinki stressə davamlı, yəqin ki, dünyanın ən səbirli insanıdır ki, bütün bu qədər vəzifələri ayrı-ayrı öyrənə bilir. Əlbəttə ki, əmək haqqı 700-1000 manat arası. Hər zaman fikir vermişəm, belə vakansiya elan edən insanların bir ortaq cəhəti olur. Gənclərə, sən axı hələ çox şey öyrənməlisən deyib, lazım oldu, olmadı, bütün vəzifə öhdəliklərini yükləmək. Bu normal iş deyil, bu əmək istismarıdır. Qarşına belə absurd vakansiyalar çıxırsa göndər, birlikdə müzakirə edək.